Kaido, 1882 yılında Japonyalı Jigaro Kano tarafından yaratılıp, Japonca hərfi mənada yumşaq yol mənasını verən bu idman növü yarandıqdan sonra tez bir zamanda dünyaya yayılmağa başlayıb. Azərbaycana bu idman növü keçən əsrin ortalarında gəlib. Judonu Azərbaycana gətirən şəxslər arasında Rauf Şəfiyevin adı xüsusi vurğulanmalıdır. Rauf Şəfiyev istər judonun ölkədə yayılması, istərsə də inkişafı ilə bağlı çox işlər görüb. O ölkədə bu idman növü üzrə keçirilən ilk yarışlarda qalib gəlmişdi. Daha sonra isə özü kimi istedadlı idmançıları yetişdirməyə yönəlmişdi. Bu, onda uğurlu alınıb. Belə ki, Azərbaycana judo üzrə ilk idman ustası Sahib İsmailov və judo üzrə SSRİ çempionatlarının ilk Azərbaycanlı qalibi Ələkbər İsmailov məhz Rauf Şəfiyevin yetirmələri olublar. Rauf Şəfiyev həm də beynəlxalq dərəcəli hakim idi.